Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Bu həftə dünyada və regionda baş verən ən son yenilikləri mən sizə çatdıracağım. Əvvəlcə anonsları izləyək. Prezident İlham Əliyev COP29-la bağlı tapşırıqlar verdi. Rusiya Xarici İşlər Nazirliyindən açıqlama. Cənubi Qafqazda bütün kommunikasiyaların açılmasının tərəfdarıyıq. Tehrana Zəngəzur təlaşı. İran Rusiyanı hədəfə alır. Rəsmi Moskvadan Tehrana ilk hədiyə nə oldu? Paşinyan sərsəm iddiaları ilə gündəmdə rəsmi Bakı baş nazirə necə cavab verdi? Don Kixotluq edən Frank Şvabe ölkəmizə qarşı qərəzini davam etdirir. Satılmış siyasətçilər özləri ilə vuruşurlar. Sentyabrın 10-da Prezident İlham Əliyev Bakı Olimpiya stadionunun ərazisində COP29-a hazırlıqla bağlı görülən işlərlə tanış olub. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına COP29-un keçiriləcəyi məkanın tədbirə hazırlıq vəziyyətinə gətirilməsi barədə məruzə etdi. Prezident İlham Əliyevə bu tədbirlə bağlı stadionun 49 hektarlıq perimetrində mavi zona üzrə aparılan tikinti işləri, məkanların dizaynı, qonaqlar üçün müxtəlif xidmətlərin təşkili, paytaxtda nəqliyyat əməliyyatlarının hazırlığı, qonaqların yerləşdirilməsi prosesi və digər işlər barədə məlumat verildi. Sonra 8 hektar ərazidə qurulan yaşıl zona ilə bağlı görülən işlər məruz olundu. Ölkəmizdə COP29-un yüksək səviyyədə keçirilməsi üçün bütün zəruri tədbirlər həyata keçirilir. Lazımi infrastruktur yaradılır. Prezident İlham Əliyev görüləcək işlərlə bağlı tapşırıq və göstərişlərini verdi. Rəsmi Moskva Cənubi Qafqazda bütün kommunikasiyaların kompleks açılmasının tərəfdarıdır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova Moskvada keçirilən brifinqdə söyləyib. Zaxarova qeyd edib ki, rəsmi İrəvan Azərbaycan, Ermənistan və Rusiya arasında üçtərəfli bəyanatların müddəalarını manipulyasiya etməyə çalışır. O, söhbətin beynəlxalq hüquqdan və tərəflərin imzaladığı sənədlərdən getdiyini xatırladıb. Vurğulanıb ki, Moskva, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin imzaladıqları üçtərəfli bəyanatlara uyğun olaraq qeyd edilən tərəflərin maraqlarını qeyd şərtsiz nəzərə alaraq Cənubi Qafqazda bütün nəqliyyat və iqtisadi kommunikasiyaların kompleks şəkildə açılmasının tərəfdarıdır. Diplomatın sözlərinə görə Rusiya tərəfi bu öhdəliklərə sadiq qalır. Biz əminik ki, belə bir distur təkcə Bakı və İrəvanın deyil, bütün qonşuların maraqlarına cavab verir. Mən regiondakı qonşuları, o cümlədən Rusiya, İran, Türkiyəni nəzərdə tuturam deyə Rusiya Xarici İşlər Nazirliyinin nümayəndəsi bildirib. O qeyd edib ki, Cənubi Qafqazda kommunikasiyaların açılması məsələsi üzrə baş nazirin müavinləri səviyyəsində üçtərəfli işçi qrupunun işi dayandırılıb. Təəssüf ki, bu qrupda iş dayanıb, amma bu bizim günahımız üzündən baş verməyib. Düşünürəm ki, bunun kimin günahı üzündən baş verdiyini təxmin edirsiniz, deyə o vurğulayıb. Maria Zaxarova Rusiya sərhədçilərinin Ermənistanı tərk etməsinə münasibət bildirib. Qeyd edib ki, Rusiya sərhədçilərinin Ermənistanda fəaliyyətini nizama salan əsas sənəd Rusiya Federasiyasında sərhəd qoşunlarının statusu haqqında ikitərəfli saziş müddətsizdir. O, Rusiya sərhədçilərinin artıq 30 ildən çoxdur Ermənistan Respublikasının sərhədini qoruduğunu və mövcudluğuna olan tələbatı dəfələrlə təsdiqlədiyini vurğulayaraq, sərhədçilərin Ermənistan ərazisini tərk etmələrinin bu ölkənin təhlükəsizliyinə mənfi təsir göstərəcəyini diqqətə çatdırıb. Avropa İttifaqı növbəti dəfə ölkəmizi güya insan azadlıq və hüquqlarının pozulmasında ittiham edərək bəyanat yayıb. Rəsmi Bakı bildirib ki, bu hər zamanki kimi qarayaxma kampaniyasıdır. Ətraflı izləyək.
Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə Avropa Şurasının işgəncənin və qeyri-insani yaxud ləyaqəti açıqaldan rəftər və ya cəzanın qarşısının alınması üzrə komitəsinin ictimai bəyanatına dair Avropa İttifaqının 11 sentyabr tarixli çıxışı ilə bağlı təfərrüatlı şərh verib. Bildirilib ki, Avropa İttifaqının yenidən bu ictimai bəyanata istinadən qərəzli açıqlamalar verməsi qəbul edilməzdir və bu qarayaxma kampaniyasını qətiyyətlə rədd edirik. Ölkəmizə qarşı bu kimi əsassız bəyanatlarla çıxış etmək əvəzinə qarşı tərəfi Avropa İttifaqı üzv dövlətlərində insan hüquqlarının pozulması hallarına diqqət yetirməsini tövsiyə edirik. Avropa İttifaqı tərəfi Fransada sarı gödəkçəlilər aksiyasında etirazçıların öldürülməsi, Fransanın neokolonial siyasəti nəticəsində dəniz aşırı ərazilərdə yerli əhaliyə qarşı işgəncələr, Avropa İttifaqı strukturlarında rüşvətxorluq və korrupsiya hallarının yayılması, İslamofobiya və müsəlmanlara qarşı hücum faktları hələ də araşdırılmayıb və Avropa İttifaqı tərəfi bu problemlərə adekvat münasibət bildirməyib. Həmçinin təəssüf hissi ilə qeyd edirik ki, Avropa İttifaqının himayədarlıq etdiyi Ermənistanda insanların fundamental hüquq və azadlıqlarının pozulmasına, siyasi təqiblər nəticəsində həbs edilmiş şəxslərin həbsxanalarda həyatlarının itirməsi hallarına, habelə siyasətçilər və onların ailə üzvlərinə qarşı təqiblərə Avropa İttifaqının biganə qalması da ikili standartların bariz nümunəsidir. Qeyd edilənlər fonunda Avropa İttifaqının bu cür qərəzli və ədalətsiz bəyanatları Azərbaycanın daxili işlərinə müdaxilə kimi qiymətləndirilir. Xüsusilə də COP29 tədbiri ərəfəsində Azərbaycana qarşı aparılan bu qarayaxma kampaniyası ölkəmizə qarşı qərəzin açıq-aşkar nümunəsidir. Xarici İşlər Nazirliyinin rəsmisi bildirib ki, Azərbaycanda insanların bütün hüquqları qorunur. Azadlıqdan məhrum edilmiş şəxslərin müdafiə olunması ilə yanaşı, müvafiq təcrübənin ümumi qəbul edilmiş beynəlxalq standartlara uyğunlaşdırılması sayəsində əhəmiyyətli irəliləyiş əldə edilməkdədir. O da vurğulanıb ki, Avropa İttifaqının bu barədə iddiaları tamamilə əsassızdır. İran qırmızı xəttini deyəsən silməyə hazırlaşır. Söhbət təbii ki, Zəngəzur dəhlizindən gedir. Azərbaycanın Cənubi Qafqazda yaratdığı yeni reallıqlar fonunda bu məsələ son günlər daha çox müzakirə edilir. Həm də bu hadisələrin əsasında Rusiya-İran münasibətləri də dayanır. Burada mənə nə çatacaq? Eyhamını vuran Tehranın Rusiyadan gözləntisi deyəsən böyükdür. Moskva İrana ilk hədiyyəsini də etdi. Biz yeni yeni reallıq yaratmışıq. İndi hər kəs yeni reallıqla hesablaşmalıdır. Bəli, Cənubi Qafqazda Azərbaycanla razılaşmadan və hesablaşmadan heç bir layihə həyata keçirilə bilməz. Bunu artıq Rusiyada, İranda, hətta Fransa və ABŞ də yaxşı anlayır. Son günlər İranı qıcıqlandıran Zəngəzur yolunun reallaşması istiqamətində Rusiyanın verdiyi açıqlamalardır. Rəsmi Moskva bu yolun açılmasına 2020-ci il noyabrın 10-da imzalanan üçtərəfli bəyanatda razılığını verib. Bu baxımdan onun məsələyə yenidən müsbət yanaşması Rusiyanın mövqeyinin dəyişmədiyini göstərir. İran hakimiyyəti də mövqeyini bildirərək bu məsələni qırmızı xətt elan edib. Xatırladaq ki, ötən gün İran Milli Təhlükəsizlik Şurasının katibi Əli Əkbər Əhmədiyan Zəngəzur yolu ilə bağlı məsələni müzakirə etmək üçün Rusiyaya səfər edib. O, Rusiyanın Milli Təhlükəsizlik Şurasının katibi Sergey Şoygu ilə görüşüb. Kremlin nümayəndəsi İranlı həmkarının diqqətinə Zəngəzur yolu ilə bağlı ölkəsinin dəqiq və stabil mövqeyi olduğunu çatdırıb. Moskva Tehranla Zəngəzur yoluna dair əvvəlki razılaşmalara sadiqdir və bizim bu istiqamətdə siyasətimiz heç bir şəkildə dəyişməyib. Şoygu həmçinin Rusiyanın İslam Respublikasının suverenliyi və ərazi bütövlüyünü dəstəklədiyini bildirərək, Birləşmiş Ərəb Əmirliyinin iddia etdiyi Əbu Musa, Böyük Tomb və Kiçik Tomb adalarla bağlı iddialara cavab verib. Vurğulanıb ki, rəsmi Moskva bu əraziləri İranın torpaqları olaraq tanıyır. Son günlər Zəngəzur yolu Rusiya və İran rəsmiləri, siyasiləri və analitikləri arasında da geniş müzakirə olunur. Rəsmi Tehran yolun açılmasına qarşı çıxır. Onu Turan yolu, Türk Birliyi, NATO yolu adlandıraraq bu layihənin gerçəkləşməsinə razılıq verdiyi üçün Rusiyanı qınayır. Bu kimi diplomatik açıqlamalar həm də bütün iddiaların ölkəmizə deyil, Rusiyaya qarşı yönəldiyini göstərir. Son günlər hər iki ölkəyə ABŞ, Böyük Britaniya yeni sanksiyalar tətbiq etdiyindən Tehranla Moskva qərb blokunun təzyiqi altındadır. ABŞ İranı Rusiyaya ballistik raketlər verməkdə ittiham edir, qarşı tərəf isə bunu inkar edir. Bundan başqa iki ölkə arasında neft və təbii qaz ticarətinə dair müəyyən anlaşma olduğu da gizli deyil.
Rusiya Prezidenti Vladimir Putin sentyabrın 5-də Şərq İqtisadi Forumunun plenar iclasında çıxışı zamanı bildirib ki, İran uzun müddətdir onlardan təbii qaz tədarük etmək istəyir. Bu, bizim üçün çox əlverişli yerdir. Yataq yaxınlıqdadır. Güman edirəm ki, bu tamamilə həyata keçirilə bilən layihədir. Bazarların çox böyük olduğunu nəzərdə tuturam. İranla qonşu ölkələrdə isə qaza böyük ehtiyac var. Onun sözlərinə görə, Qazprom həm yeni bazarlara, həm də Rusiya iqtisadiyyatının artımı ilə əlaqədar daxili bazara qaz ixracı həcmlərini bərpa edəcək. Bu yaxınlarda yayılan xəbərə əsasən, Qazprom boru kəməri təchizatı ilə İran bazarına çıxmaq istəyir. 2024-cü ilin iyununda Moskva və Tehran uyğun memorandum imzalayıb. Analitiklərin hesablamalarına görə, Rusiyadan İrana ildə 3 milyarddan 10 milyard kubmetrədək qaz ixrac oluna bilər. Habelə İran Rusiyadan 20-26, 12-17 və 3K32A11M ağır helikopteri almağı planlaşdırır. Ehtimal etmək olar ki, Ələkbər Əhmədiyan bu kimi məsələləri Rusiya rəsmilərinin diqqətinə çatdırıb. Bu səfər 3 adanın Rusiya tərəfindən İran ərazisi olaraq tanınmasına da səbəb olub. İran Zəngəzur yolunu bəhanə edərək Rusiya qarşı təzyiqlər edir. Ona görə də Rusiyanın Zəngəzur yolunun açılmasına razılıq verməsini heç zaman əməl etmədiyi qırmızı xəttin tapdanacağı kimi sırmağa çalışır. Tehran Rusiyanın Qafqazdan müstəqil oyunçu olaraq fəallaşmasını və maraqlarının nəzərə alınmasını istəyir. İran hər zaman regionda Moskvanın maraqlarına üstünlük verib və öncə Rusiya prinsipi ilə hərəkət edib. Artıq Zəngəzur yolunu bəhanə etməklə İran bu prinsipdən uzaqlaşmağa çalışır. Zəngəzur yolu sırf nəqliyyat marşrutudur. Yolun açılması isə İranla Ermənistan arasında nəqliyyat xəttinə mənfi təsir etməyəcək. İran əvvəllər olduğu kimi Ermənistan üzərindən Gürcüstana və Qara Dəniz hövzəsinə çıxa bilər. Tehran Zəngəzur layihəsinin reallaşmasına qarşı çıxmayacağı qarşılığında mənə nə çatacaq eyhamını vurur. O, Rusiyaya çatdırmaq istəyir ki, Qərblə Moskvaya qarşı mövqələrini uzlaşdıra bilər. Bu halda isə Ukrayna cəbhəsində perspektivdə Rusiyanın İranda reallaşdırmağı planlaşdırdığı təbii qaz bazarında problem yaranacaq. Belə bir vəziyyət Rusiya Federasiyasının həm də perspektivdə beynəlxalq aləmdə tərəfdaşlarından birinin itirməsi ilə nəticələnir. Ona görə də Əli Əkbər Əhmədiyanla görüşdə Şoyqu bir neçə ay öncə mübahisəli saydıqları 3 adanı bir mənalı olaraq İran torpaqları olaraq tanıyıb. Demək olar ki, bu Moskvanın Tehrana ilk hədiyyəsidir. İranın Rusiya hücumu hər iki tərəfə ziyan verər. Ən uğurlu yol Tehran və Moskva üçün məxrəcə gəlməkdir. Həm də qərbə qarşı birləşmək Rusiya və İranın bacardığı ən yaxşı siyasətdir. Bir sözlə, Zəngəzur dəhlizi region dövlətləri üçün mühüm və əhəmiyyətli layihədir. Buna mane olanlar uduzmaqdan başqa heç nə əldə etməyəcəklər. Yenə Ermənistanın baş naziri sərsəm iddiaları ilə gündəmdədir. Nikol Paşinyan Yerevan dialoqu adlı forumda çıxışı zamanı Azərbaycana qarşı əsassız fikirlər səsləndirib. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə məsələyə münasibət bildirib. Detalları süjetdən öyrənək. Bildirilib ki, Ermənistan baş nazirinin 10 sentyabr tarixində Yerevan dialoqu adlı forumda çıxışı zamanı həm sülh sazişi layihəsi, həm də ümumilikdə 10 noyabr tarixli üç tərəfli bəyanatla bağlı səsləndirdiyi iddialar reallıqların açıq-aşkar təhrif olunmasıdır. Ermənistan rəsmilərinin sülh sazişi layihəsini razılaşdırılmamış müddialar çıxarılmaqla imzalanması çağırışı bununla iki tərəfli münasibətlərdə mövcud problemlərin həllini növbəti mərhələyə saxlamaq cəhdləri qəbul edilməzdir. Bir daha xatırladırıq ki, Ermənistan tərəfinin sülh sazişi layihəsini hansı formada imzalamaq niyyətindən asılı olmayaraq, Azərbaycanla Ermənistan arasında real və davamlı sülh müqaviləsinin imzalanması üçün əsas şərt başda dırnaqarası Ermənistan və Dağlıq Qarabağın birləşməsinə çağıran Ermənistan Ermənistanın müstəqillik aktına açıq şəkildə istinad edən Ermənistan konstitusiyası olmaqla bu ölkənin çoxsaylı hüquqi və siyasi sənədlərində təsbit edilmiş Azərbaycana qarşı davam edən ərazi iddialarına son qoyulmasıdır. Güya Azərbaycanın konstitusiya aktında Ermənistana qarşı ərazi iddialarının olması barədə iddialara gəldikdə bir daha qeyd edək ki, Azərbaycan konstitusiyası ilə Ermənistan konstitusiyası arasında paralellik və bərabərlik yaratmaq cəhdi heç bir nəticə verməyəcək. Ermənistan konstitusiyasından fərqli olaraq Azərbaycan konstitusiyasında İstinad olunan 1991-ci il dövlət müstəqilliyi haqqında konstitusiya aktı və 1918-ci il istiqlal bəyannaməsində Ermənistana qarşı heç bir ərazi iddiası mövcud deyil.
Ermənistan tərəfinin sülh müqaviləsi layihəsində mövcud olan heç bir tərəf sülh sazişi çərçivəsində öz öhdəliklərini yerinə yetirməməsi ilə əlaqədar öz daxili qanunvericiliyinə istinad edə bilməz. Müddiasını qeyd edərək, bu ölkənin konstitusiyasında mövcud olan ərazi iddiasının zərərsiz olduğunu bildirməsi də tamamilə əsassızdır. Bir daha qeyd edirik ki, heç bir beynəlxalq sazişin konstitusiyadan üstün olmadığı hər kəsə yaxşı məlum olan faktdır. Almatı bəyannaməsi çərçivəsində Azərbaycan və Ermənistanın bir-birinin ərazi bütövlüyünü tanıdığı barədə Baş nazirin açıqlamasına gəldikdə, baş nazirin təmsil etdiyi ölkənin məhz bu öhdəliyi kobud şəkildə pozaraq Azərbaycan ərazilərini işğal altında saxladığı faktını xatırlatmaq istərdi. Kommunikasiyaların açılması məsələsində də Ermənistan baş naziri növbəti dəfə üzərinə götürdüyü öhdəlikləri yanlış şərh edib. Üçtərəfli bəyanatın 9-cu bəddində Ermənistanın hansı öhdəliklərinin olduğu, nəqliyyat əlaqəsi üzrə nəzarət necə təşkil olunacağı açıq-aydın yazılıb. Ümumilikdə, üçrəfli bəyanat imzalanandan sonra öhdəliklərinə zidd olaraq 2023-cü ilin sentyabr ayına dək Azərbaycan ərazilərində hərbi fəaliyyətini davam etdirmiş və erməni silahlı qüvvələrini Azərbaycan ərazilərindən çıxarmayan Ermənistan tərəfinin güya qaçqın və məcburi köçkünlərin geri qayıtmasına maneçilik törədildiyini, yerli ermənilərə qarşı etnik təmizləmə həyata keçirildiyini, hərbi əsirlərin qaytarılmadığını iddia etməsi reallıqların təhrif olunmasıdır. Bununla yanaşı 2023-cü il antiterror tədbirlərindən sonra erməni əsilli şəxslərin könüllü əsasda Azərbaycanı tərk edərək Ermənistana və digər ölkələrə köçürməsinin etnik təmizləmə kimi qələmə verilməsi növbəti böhtandır. Hərbi əsirlərin qaytarılması məsələsində gəldikdə, hərbi cinayətkarların və separatçı xunta rejiminin nümayəndələrinin azad edilməsi barədə Azərbaycan hər hansı bir öhdəliyə malik deyil. Azərbaycan indiyə qədər humanizm prinsiplərinə sadiq qalaraq hərbi əsirlərin hər birini Ermənistana təhvil verib. Lakin Azərbaycan tərəfindən qaytarıldıqdan sonra hərbi əsirlərin Ermənistan dövlət tərəfindən kütləvi sürətdə həbslərə və təqiblərə məruz qalmaları bu dövlətin öz vətəndaşlarına qayğısı kontekstində xüsusi təəccüb doğurur. Müxtəlif platformalardan istifadə etməklə ölkəmizə qarşı aqressiv böhtan xarakterli ritorikanı davam etdirən Ermənistan tərəfi sülh perspektivlərinə xələl gətirən açıqlamalardan da əl çəkməlidir. Azərbaycan COP29 ilə əlaqədar elektron viza portalını istifadəyə verib. Məqsəd COP29 iştirakçılarının viza müraciəti prosesini sadələşdirərək onların Bakıya səfərlərinin rahat və səmərəli şəkildə təmin edilməsidir. Azərbaycan Respublikasının prezidenti yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyi ilə birgə Asan Viza portalının COP29 ilə bağlı xüsusi viza müraciət modulu www.evisa.gov.az/COP29 yaradılıb. Dünyanın 200-ə yaxın ölkəsindən 10 minlərlə iştirakçısının COP29-a qatılacağı nəzərə alınaraq portal ingilis, alman, fransız, ispan, ivrit, italyan, rus, ərəb, fars, çin və Koreya dillərində fəaliyyət göstərir. Portal 7/24 rejimdə dəstək və tam elektron kağız sənədsiz viza prosesini təşkil edir. Qeyd edək ki, www.evisa.gov.az/COP29 portalı vasitəsilə COP29 xüsusi vizası əldə etmək istəyən rəsmilər, nümayəndə heyətləri və digər qonaqların öncə BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının onlayn qeydiyyat sistemi vasitəsilə qeydiyyatdan keçmələri tələb olunur. Məlumata görə sənədi rəsmi viza portalı eləcə də Azərbaycanın diplomatik nümayəndəlikləri və konsulluqları vasitəsilə əldə etmək olar. COP29 xüsusi vizası müraciət ərizələrinin tamamlanmasından sonra 3 iş günü ərzində ödənişsiz şəkildə əldə edilə bilər. COP29 xüsusi vizasının əldə olunması qaydaları ilə elektron təlimat və məlumatlandırıcı video çarx vasitəsilə də tanış olmaq mümkündür.
Yəqin ki, bir çoxumuz İspaniyalı yazıçı Miguel de Cervantes'in Don Quixot əsərini oxumuşuq. Amma biz Don Quixotdan yox, onun kimi öz-özləri ilə vuruşan, özünü cəngavər hesab edən Frank Schwab'dan danışacağıq. Avropa Şurası Parlament Asambleyasının Almaniyadan olan bu üzvü bütün dünyada özünün Azərbaycanofob mövqeyi ilə tanınır. Adı çəkilən siyasətçi son çıxışlarının birində güya Azərbaycanda siyasi məhbusların azad olunmasına çağırış edib. Bu, qara yaxmadan başqa bir şey deyil. Birincisi, Azərbaycanda siyasi məhbus yoxdur. İkincisi, bu, Şivabenin Azərbaycanın daxili işlərinə qarışmaq cəhdidir. Qərb dairələri müntəzəm olaraq belə siyasətçilər vasitəsilə Azərbaycana qarşı sanki səlib yürüşünə başlayırlar. Belə kampaniyalar adətən ölkədə beynəlxalq əhəmiyyətli tədbirlərin keçirilmə ərəfəsində təsadüf edir. Xatırlatmaq yerinə düşər ki, müxtəlif illərdə Azərbaycanın ev sahibliyi etdiyi Eurovision mahnı müsabiqəsi, Avropa oyunları, İslam həmrəyliyi oyunları, Formula 1 yarışları ərəfəsində də oxşar cəhdlər olmuşdu. İndi isə Azərbaycan COP29 uza ev sahibliyi etməyə hazırlaşır. Belə bir vaxtda rəsmi Bakıya qarşı qarayaxma kampaniyasının əsas səbəblərindən biri heç şübhəsiz ölkənin beynəlxalq arenada artan nüfuzuna zərbə vurmaqdır. Belə cəhdlərin arxasında erməni lobbisi və anti-Azərbaycan qüvvələr dayanır. Madam ki, Avropa Şurası Parlament Asambleyası obyektivdir və Şvabe qərəzli siyasətçi deyil, onda niyə Ermənistanda baş verənlərlə bağlı bir kəlmə də deyilmir? Axı, 2019-cu ildə Ermənistan həbsxanasında müxalif jurnalist Yeqa Azaryan aclıq aksiyası keçirərək ölmüşdü. Digər müxalif siyasətçi Armen Qriqoryan elə məhkəmə zalında öldü. Keçmiş hakimiyyətin bir çox fəal funksioneri, məsələn, Armen Aşotyan həbs edilmişdi. Niyə bunlar barədə danışılmır? Nə üçün növbə Ermənistana çatanda qərb ağzına su alıb oturur? Şvabenin siyasi keçmişinə nəzər salsaq, cavab sadədir. İllərlə erməni lobbisinin təsiri altında olmaqla Qarabağ ermənilərinin hüquqları barədə danışıb. Lakin bir dəfə də olsun Qarabağda qondarma rejim və işğalçı Ermənistan tərəfindən törədilmiş dağıntılar barədə danışmayıb. Bu barədə də çox düşünməyə ehtiyac yoxdur. Şivabe satılmış siyasətçidir. O, Avropa Şurası Parlament Asambleyası kimi qurumların siyasətlərini reallaşdırmaq üçün istifadə olunur. Bunun başqa izahı yoxdur. Şvabenin Almaniyanın ictimai kanalı ARD-də Azərbaycan əleyhinə bədii filmin hazırlanmasında iştirakı da bunu təsdiqləyən növbəti arqumentdir. Frank Şvabenin və onun kimlərinin Azərbaycana qarşı qərəzli mövqeyini təsdiqləyən onlarca fakt var. Lakin nəzərə almaq lazımdır ki, rəsmi Bakıda artıq immunitet formalaşıb. Odur ki, Frank Şvabedə onun tək satılmış siyasətçilər də başda dediyim kimi sadəcə Don Quixot kimi öz-özləri ilə vuruşurlar. İndi isə bu həftə ərzində dünyada baş verən yeniliklərlə tanış olaq. Boliviya hökuməti meşə yanğınları ilə əlaqədar bütün ölkə ərazisində fövqəladə vəziyyət elan etmək qərarına gəlib. Bu barədə ölkənin müdafiə naziri Edmundo Naviglio bildirib. Yanğınlar nəticəsində yaranan havanın çirklənməsi səbəbindən ölkədə həmçinin sanitariya təhlükəsi elan edilib. Boliviya prezidenti Luis Arce X sosial hesabında qeyd edib ki, zərər çəkən ərazilərə göndərilən çevik qruplar sayəsində biz əhaliyə, yanğın söndürənlərə və yanğınlarla yorulmadan mübarizə aparan könüllülərə köməklik göstərə bildik. Pando departamentlərində bu günə kimi 6162 nəfərə tibbi yardım göstərilib. Boliviya hakimiyyəti kömək üçün bir sıra ölkələrə müraciət edib. Səlahiyyətlərin məlumatına görə hazırda Boliviyada 70-dən çox aktiv yanğın var. Ümumilikdə 3,8 milyon hektar ərazi yanğınlara məruz qalıb. Apple əsas iPhone 16 və daha böyük ekrana malik iPhone 16 Plus-ı təqdim edib. Təqdimat şirkətin internet saytında yayımlanıb. Yeni modellərdə əsas yenilik yerini dəyişdirilmiş kamera obyektivinə malik dizayn olub. iPhone 16-nın displeyi 50% möhkəmlənib və maksimum 2000 nit parlaqlığı var. Əsas model 6,1 düymlük ekrana, 16 Plus versiyası isə 6,7 düymlük ekrana malikdir. Hər iki modelin kamera funksiyalarını idarə etmək üçün Capture düyməsi var. Apple korporasiyası həmçinin Apple Watch Series 10 smart saatını və AirPods 4 qulaqlıqları da nümayiş etdirib. Pekin Mikrobiologiya və Epidemiologiya İnstitutunun Çinli alimləri gənə vasitəsilə ötürülən və sinir sisteminə zərər verən yeni virus aşkar ediblər.
xəstəlik insanlar üçün təhlükəlidir. Tədqiqat The New England Journal of Medicine elmi nəşrində dərc olunub. Aşkar edilmiş patogenə bataqlıq virusu və ya WELV adı verilib. Bununla belə laboratoriya sıçanları üzərində aparılan təcrübələr göstərib ki, WELV beyin və digər orqanlara təsir edərək ölümcül ola bilər. İtaliyanın şimal-şərqindən keçən Alp dağlarının Marmalada zirvəsindəki buzlaq 2040-cı ilə qədər yoxa çıxacaq. Bu proqnozla Padua Universitetinin alimləri çıxış ediblər. Mütəxəssislərin fikrincə, Dolomitlərdəki ən böyük buzlaqla bağlı vəziyyət getdikcə dramatikləşir. Qalınlığı nəzərə çarpacaq dərəcədə azalır. Buzlaq gündə 7-10 sm əriyir. Bildirilir ki, təxminən 136 il əvvəl buzlaq 500 hektar ərazini əhatə edirdi və 700 futbol meydançası böyüklüyündə idi. Son 5 ildə o 70 hektar və ya təxminən 98 futbol meydançasına bərabər olan ərazini itirib. 1888-ci ildən bəri isə buzlağın qalınlığı 3500 metrdən 1200 metrə geriləyib. Həmin dövrdən bu yana buzlaq ərazisinin 80%-dən, həcminin isə 94%-dən çoxunu itirib. Araşdırmaya görə buzlağın qalan ömrü 13-22 il arasında qiymətləndirilir. 2024-cü ildə buzlağın maksimum qalınlığı 34 metr olacaq. Qeyd edək ki, son dövrlərdə xüsusilə də İtaliyanın şimalında anomal istilər və quraqlıq müşahidə olunur. Marmalada zirvəsində havanın temperaturunun 10 dərəcə ilə ən yüksək həddə çatdığı bildirilir. Marmaladanın zirvəsindəki buzlaq İtaliyanın ən böyük buzlaqlarından biri sayılır. Mindən artıq insanın həlak olduğu Qəzzada silahlar susmur. Məlumata görə İsrail hərbi hava qüvvələri Qəzza zolağının cənubundakı Rəfah şəhəri yaxınlığındakı hava zərbələri ilə radikal Həmas hərəkatının Tel Əs-Sultan batalyonunun komanda zəncirini məhv edib. Batalyon komandiri Mahmud Həmdan və 3 bölük komandiri həmçinin onlarla silahlı zərərsizləşdirilib. Amerika Birləşmiş Ştatlarının Hennessy şirkəti öz hiperkarının yeni versiyasını mexaniki sürət qutusu ilə təchiz edilmiş Venom F5M Roadsterini təqdim edib. Avtomobilin kapotu altında 1842 at gücü hasil edən 6,6 litrlik Fury V8 mühərriki yerləşir. Beləliklə, təqdim olunan Roadster mexaniki transmissiyaya malik dünyanın ən güclü seriyalı avtomobilidir. Hennessy Venom F5M cəmi 12 ədəd buraxılacaq və onların hamısı artıq satılıb. Hər avtomobilin qiyməti 2,65 milyon dollardır. Vyetnamın bir sıra şimal əyalətlərində Yagi super tayfununun səbəb olduğu güclü daşqınlar nəticəsində ölənlərin sayı artıb. Məlumata görə ölkənin şimal bölgəsinin yaşayış məntəqələrində 127 nəfər ölüb, 54 nəfər itkin düşüb. Xəsarət alanların ümumi sayı 750 nəfər təşkil edib. Vyetnamın baş naziri Pham Minh Chinh təbii fəlakətdən zərər çəkmiş ərazilərdə normal həyatın qısa zamanda bərpa olunmasını təmin etmək üçün yerli hakimiyyət orqanlarına göstərişlər göndərib. Qeyd edək ki, Yagi super tayfununun yaratdığı daşqınlar 188 min hektardan çox əkin sahəsinə ziyan vurub. Həmçinin 1,1 min baş iri buynuzlu malqara və 680 min ev quşu tələf olub. Vyetnam Təbii Fəlakətlərə Qarşı Mübarizə və Axtarış və Xilasetmə Milli Komitəsinin məlumatına görə, tayfun son 30 ildə ölkəni cənginə alan ən güclü tayfun olub. Təbii fəlakət binaların, infrastrukturun geniş miqyasda dağılmasına, kənd təsərrüfatına yararlı torpaqların böyük hissəsinə ziyan dəyməsinə səbəb olub. Şimali Koreya Yapon dənizinə doğru bir neçə qısa mənzilli ballistik raket atıb. Məlumata görə raketlər təxminən saat 07:10-da Pxenyan ərazisindən Yapon dənizinə doğru atılıb. Bundan əvvəl Cənubi Koreya tərəfi bir raket haqqında da məlumat vermişdi. Məlumata görə raketlər təxminən 360 km uçaraq dənizə düşüb. Şimali Koreya bundan əvvəl iyulun 1-də də ballistik raketlər buraxıb. Hindistanda 15 nəfər naməlum xəstəlikdən dünyasını dəyişib, son 8 gün ərzində Gujarat əyalətinin Kuch rayonunda yerləşən Lakhpat şəhərində ilkin olaraq pnevmoniya olduğu güman edilən naməlum qızdırma yayılıb. Sentyabrın 3-dən 7-sinə qədər xəstəlik 10 nəfərin, o cümlədən uşaqların həyatına son qoyub.
Ölümün səbəbini müəyyən etmək üçün həkimlər 11 qan nümunəsi götürərək Pune ştatındakı Milli Virusologiya İnstitutuna göndəriblər. Bunun məlum virus və ya yeni bir şey olduğunu öyrənmək üçün gözləmək məcburiyyətində qalacaq, deyə Hindustan Times-dakı məlumatda bildirilir. Astronavtika sahəsində tarixi hadisə baş verib. Mülki şəxslər ilk dəfə olaraq kosmik gəmidən kənara çıxıblar. Bu, 700 km yüksəklikdə yer orbitində Polaris Dawn missiyası zamanı baş verib. SpaceX Crew Dragon gəmisində Polaris Dawn kommersiya missiyası zamanı komandir Jair Isaacman və missiya mütəxəssisi Sarah Gillis'in təmsil etdiyi ekipaj üzvləri açıq kosmosa çıxışı uğurla həyata keçiriblər. Gəmidən kənar fəaliyyət həyata keçirmək üçün SpaceX gəminin Jepola hissəsini Space Walker modulu ilə əvəz edib. Gələcəkdə Polaris Dawn missiyası yerə qayıdacaq və daha iki uçuş həyata keçirəcək. 2023-cü ildə dünyada ilk dəfə tam göz və sol üst transplantasiyası almış şəxsin sağalma prosesində ciddi irəliləyiş əldə edildiyi açıqlanıb. Amerika Birləşmiş Ştatlarının New York Universitetinin tədqiqatçıları ötən il bir göz və sol üst transplantasiyası əməliyyatı keçirmiş Aaron James'in əməliyyatdan sonrakı vəziyyətini araşdırıblar. James'in sağalma prosesində ciddi irəliləyiş müşahidə etdiklərini vurğulayan tədqiqatçılar transplantasiyadan bir ildən çox müddət sonra həmin gözün transplantasiya zamanı normal qan dövranı təmin etdiyini və ölçüsünü qoruduğunu bildiriblər. Tədqiqatçılar transplantasiya edilmiş gözün işığa bir qədər reaksiya verə bildiyini, lakin xəstənin göz səthinin hələ də hissiyatsız olduğunu və göz qapaqlarının açılmadığını diqqətə çatdırıblar. Onlar görmə qabiliyyətinin zaman keçdikcə bərpa olunacağını ümid etdiklərini bildiriblər. 47 yaşlı James'in normal həyatına qayıtdığını deyən tədqiqatçılar onun artıq bərk qidalar qəbul etdiyini və qoxuları duyduğunu vurğulayıblar. Belə, hörmətli tamaşaçılar, bu həftə dünyada və regionda baş verən ən son yeniliklər barədə sizi məlumatlandırmağa çalışdıq. Növbəti həftə görüşmək ümidi ilə sağ olun.